Gənc oğlan atasını qətlə yetirib. Dəhşətli hadisə Qubanın Sofikənd kəndində baş verib. Hadisə bu evdə baş verib. Bura Qubanın Sofikənd kəndidir. Oğlu Rəvan Ramazanov, öz doğma atası Sadiq Ramazanov bu evdə balta ilə vurub öldürüb. Məlumata görə 25 yaşlı Rəvan Ramazanov və atası Sadıq Ramazanov həyətdə atanal vururlarmış. Bu zaman onlar arasında mübahisə düşüb. Daha sonra oğul atasını balta ilə vuraraq öldürüb. Yaxşı adam idi. Belə axı cəmaatdırdı, pis adam olmayıb. Vəssalam. Əvvəl naqişələri olurdu mu? Eşitməmişəm, mən tövbə. Səhər səhər eşitmişəm. Gəlib gördüm ki, buradan bələddə vəziyyət. Yəni, mərqimazar deyil də. Heç kimi mərqimaz aldığını deyil. Atasının öldüyünü görən Rəvan Ramazanov polis şöbəsinə gedirək təslim olub. Quba rayon prokurorluğu da hadisə ilə bağlı məlumat yayıb. Qeyd edilib ki, Rəvan Ramazanov aralarında yaranmış mübahisə zamanı balta ilə atasının sinə və baş nahiyəsinə xəsarətlər yetirərək qəsdən öldürüb. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanıb. Emin Kərimov, Yusif Kərimli, Xəzər Xəbər.